Səhbazaran məhkəməsində Ermənistan vətəndaşı Qondarma Dağlıq Qarabağ Respublikasının müdafiə ordusu komandanının birinci müavini, general-mayur Ali Hərbir rütbəsində xidmət edən David Manukyan barəsində Dövlət Təhlükəsizlik Xidmətinin istintaq idarəsinin təqdimatına baxılıb. APA məlumat yayıb ki, hakim Azərtağəyevin sədrliyi ilə keçirilən prosesdə təqdimat təmin edilib. Məhkəmə tərəfindən David Manukyan barəsində 4 aylıq həbsqəti imkan tədbiri seçilib. Qeyd edək ki, David Manukyan ötən gün Laçın sərhəd keçid məntəqəsində saxlanılıb. Onun cinayət məzəlləsinə 214.2.1 214.2.2 214.2.3 Mütəşəkkil dəstə tərəfindən təkrar terrorçuluq 228.3 Qanunsuz olaraq odislə Onun komplekt hissələrini döyüşsüz satı, partlayıcı maddələr və qurğular əldə etmə, saxlama və daşıma, 279.3, qanunvericiliklə nəzərdə tutulmayan silahlı birləşmələr və qruplar yaratma və 318.1-ci Azərbaycan Respublikasının dövlət sərhədini qanunsuz olaraq keçmə maddələrində əhtiva olunan cinayət əməllərinin törədilməsinə əsaslı şübhələr müəyyən edilib.